ödətləyə görə hərbi xidmətlə çağrılan vətəndaşların hərbi xidmətə yararlı və ya yararsız olmas barədə qərar verilməsi qaydası dəyişir. Bu Milli Məclisin 16 oktyabrda keçiriləcək iclasının gündəliyinə daxil edilən Hərbi vəzifə və hərbi xidmət haqqında qanuna təşkil edilən dəyişikliksin tapıb. Layihə əsasən rayon, şəhər, şəhərda rayon şarj komissiyaları tərəfindən buvarının 15.2.2. E, 15.2.5 maddələrində Ə, yəni 15.2.2 sənədən çıxar hərbi xidmətə yararlılıq haqqında 15.2.3 sağlamlıq vəziyyətinə görə hərbi xidmətə müvafiq qərarсыз hesab edilməklə çağırışa mühlet verilməsi haqqında 15.2.4 dinc dövrdə hərbi xidmətə yararsızlıq, müharibə dövründə məhzul yararlılıq haqqında 15.2.5 həm dinc dövrdə, həm də müharibə dövründə hərbi xidmətə yararlılıq haqqında nəzərə tutulmuş qərarların verilməsi üçün Yeşün tibbi müayinə müvafiq icra hakiməti orqanı tərəfindən müəyyən edilən qurum tərəfindən aparılacaq. Yeşün tibbi müayinənin aparılması qaydası müvafiq icra hakimət orqanı müəyyən etdiyi qurum tərəfindən müəyyən ediləcək. Qeyd edilib ki, qanun layihəsində müddətli hərbi xidmətə çağırılan vətəndaşların tibbi müayinədən keçilməsi qaydasının təkmilləşdirilməsi nəzərdə tutulur. Belə ki, müddətli hərbi xidmətə çağırılan vətəndaşların tibbi müayinəsi təşkil edən çağırış komissiyalarının qərarlarını verməsi üçün müvafiq İdarəçilik mətbu orqanının məhiyyət deyib qurum tərəfindən yekun tibbi müayinənin aparılması zəruridir. Yekun tibbi müayinənin aparılması qaydası müvafiq idarəçilik mətbu orqanının məhiyyət deyib qurum tərəfindən müəyyənləşdirilir. Həkcə bundan dəyişikliyin qəbul nailətincəsində müddətli hərbi xidmətə çağırış prosesində şəffaflığın və vətəndaş məmnuniyyətinin artırılması, çağırışçıların sağlamlıq vəziyyətinin daha dəqiq dəyərləndirilməsi üçün zəruri şəraitin yaradılması, qeyd olunan fəaliyyətin elektron informasiya sistemləri vasitəsilə təşkili və icra proqnozlaşdırılır. Azərbaycan dilindəki prezident İlham Əliyevin müddətli həqiqi hərbi xidmətə çağırılan vətəndaşların tibbi şarxlandırılınması sahəsində fəaliyyətin təkmilləşdirilməsi ilə bağlı bəzi tədbirlər haqqında 6 oktyabr 2023-cü il tarixli fərmanın əsasən gələn iyulun 1-dən rayon, şəhər, şəhərdə rayon tərcəh komissiyalar tərəfindən müddətli həqiqi hərbi xidmətə çağırılan vətəndaşların tibbi şarxlandırıldırılması zamanı yekun tibbi müayinəsi Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi tərəfindən həyata keçiriləcək. İcən tibbi müayinənin əmək və ələn sosial müdafiə nazirliyinin tabelində Dövlət tibbi sosial ekspertiza və reabilitasiya agentliyi tərəfindən hərbi həkim komissiyalarının tibbi müayinə nəticələri və müddətli həqiqi hərbi xidmətə çağırılan vətəndaşların əyani tibbi müayinəsi əsasında aparılması, icən tibbi müayinə ilə bağlı məlumatların toplanılması və həmin müayinənin nəticələrinin rəsmiləşdirilməsinin nazirliyin məşrhəzləşdirmiş elektron informasiya sisteminin Hərbi həkim ekspertizası və tibbi şəraitləndirilmə alts təmizlərinin həyata keçirilməsi nəzərdə tutulub.